müharibə olsaydı da atacağım ilk attım. Nə vardı yəni ilk atıma çatmadı. Yəni müharibə oldu. Yəni ilk olaraq yəni ki, birinci yəni ki, könüllü olaraq yazardım. Yaşım düşsəydə düşməsəydə çalışardım yazılan. Aha. Yəni yaşım düşməsəydə çalışardım ki, bacardığım qədər kömək olam. Yəni ki, müəyyən sahələrdə məsələn, şəhid ailələrinə kömək eləyəm, məsələn, maddi olaraq, maddi cəhətdən lazımdırsa, maddi cəhətdən, mənəvi cəhətdən lazımdırsa, mənəvi cəhətdən. Bəlkə ölkəyə yəni bacardığım qədər yəni ki, kömək olar. Bunlar. Müharibə olsaydı, ilk növbədə könüllü kimi yazılardı. Nə edərdiniz orada? Yəni, könüllü kimi yazılıb, yəni, vətən üçün xeyli bir şeylə. Döyüşərdiniz. Döyüşərdiniz. Candan başladınız. Əlbəttə ki, yəni, hər bir Azərbaycan gəncəyin etdiyi kimi. Müharibə olsaydı, atacağımı ilk attım. Təbii ki, hər bir vətəndaşımız nə edirsə, biz də onu edərik. Yəni, müharibəyə canla başına xidmət verir, xidmət dövlətə. Atacağım ilk addım olardı ki, yəni mən hal-hazırda tələbəyəm. Aha. Yəqin ki, səfərbərlik yalan olsa gedərdik. Bir mən. Yəni, necə deyim, yəni bir vətəndaşın borcunu ədsə onu eləyərdik də. Ya, baxır da indi, yəni vətəndaşlar eləyirsə, yəni biz də onu eləyərdik, yəni ən azından. Yəni, dövlətin buyurduğu təşkilə. Məsələn, belə nə bacarıqlarınız var, yəni hansı sahə üzrə okuyursunuz? Mən Bakı Dövlətin Beynəlxalq Münasibətlər və İqtisadiyyat Fakültəsinin 4-cü kursda qədərsiyim. Siz? Sosial elmlər psixologiya başlayıb. Hə, psixologiya. Yəni, dövlətin atdığı təkliflərə uyğun, yəni, yəni dövlətin buyurduğu təkliflərə uyğun, yəni, addım tarixdə, yəni, belə deyək, başqa bir təklif atma, yəni, bir insanın təklif atması, yəni, irəliləməsi, yəni, onun uğursuzluğundan gətirib çıxaracaq, yəni, ona görə də əsasən bir hamılıqla yəni əsasən yəni, hamılıqla irəliləməsi yəni onun daha çox gələcəyinə yəni, belə deyək xəbər verir. Yəni, o dövlətin gələcəyinə xəbər verir. Getməyəm. Bizdə olsa ya Ukrayna Rusiya. Yəni bizdə müharibə baş versə. Təbii ki gedir. Müharibə olsa hal-hazırda peşəmlə ixtisasımla əlaqədar yəqin ki jurnalist kimi işləməyi tərcih edərdim. Yəni müharibənin gerçəklərini kadr almağı çox istəyərdim. Jurnalist peşəsində təhsil aldığım üçün çox yəqin ki, jurnalist kimi fəaliyyət göstərərdim. Yəni, müharibənin gerçəklərini kadr alardım. Yəni, könüllü şəkildə, hansı saytda işləməzdim. Müharibə şərəfini nəzər alaraq könüllü jurnalist işləyərdim. Yəni, ön cəhələrdə, əməli müharibələrdə olardınız siz? Ön cəhələrdə, qabaqçadan demeyim, yəni, o müharibə şərəfində, yəni, onun şərəfini nəzər alaraq jurnalist işləyərdim. İndidən demeyim də, ön cəhə ya da arxa cəhə. Orduya qoşulmaq, nə olar? Ha,